xahiş edirəm təqdim edin. Abbasov Qəsay Abbasalıoğlu, Gəncə vətəndaşı. Sübh olsun bura gəlməsi ilə bağlı vasitəsiz öyrənmək olar mı? Mən Gəncə şəhərində gəzirəm. Bir yaradılıq qabiliyyətinin olan bir insanam, yaradılıq işinlə də məşğuluq. Gəzirəm, çoxlarınla söhbət edəndə Türk ordusunun bura gəlməsini bəzi qüvvələrin istəmədiyini görürəm, hiss edirəm. Yəni, həmişə ağır günümüzdə, ağır vəziyyətdə Türk ordusu bu Türk xalqını, Azərbaycanda yaşayan Türklərin həmişə müdafiə edib, onun köməyinə gəlib, yardımına çatıb. Ancaq bunu dərk eləməyən insanlar çoxdur. Bizim içərimizdə özünün millətin nə olduğunu da bilmir. Hansı millətə məxsus olduğumuzu bilmirlər. Mənim bir yazım var, Mirzə Ələkbər Sabir Sayağı bir yazım var. Deyir, başda qapaz, beldə talan. Hey beləcə taptanıram, aylanda mən qananda, qapaz dəyir hey başıma, qışqırırlar bir ağızda, yat bala, yat. Düşmən mənə türk deyəndə, qışqırıb zilə qalxdım, Azərbaycanlıdır mənim adım, bax beləcə yuxladım, sıldadılar ahəstə, yat bala, yat. Gidərginlik mənim yolum, vətənim də oyum oyum, dedim Təbrizimə kömək olum, yenə dəydi başa qapaq, qışqırdılar, bağırdılar, yat bala, yat. Biz deyirik ki, bir millət iki dövlətik. İndi Rəcəb Ərdoğan deyir, bir millət, altı dövlət. Yaxşı, mən hansı millətə məxsusam onda? Mənə yazır Azərbaycanlı. Mənim də millətimi yaz. Ləzgiyəm, Kürdəm, Rusam, Erməniyəm, Türkəm. Mənim millətimin adını niyə bax, itirirsən. Mən Azərbaycanlı deyiləm. Biz Oğuz türkləriyik, Oğuzlarıq. Ümumiyyətlə, Aqsaqqal, yəni Türkiyə ilə Azərbaycan arasında hər hansı bir o hərbi siyasi birliyin olmasına necə baxır? Mən onu alqışlayıram. Orada mənim vətənimdir, burada vətənimdir. Təbriz də vətənimdir, Dərbənd də vətənimdir. Mənim ensiz vətənim var. Gördüyün o Sibir düzündəki yaşayan türklər də mənəm. Qırğızlar da mənəm, hamısı mənəm. Mənim yenə bir yazım var, hələ 95-ci illərdə yazmışam bu yazını. Deyirəm, dərtli aral, susuzluqdan dodaqları çadar-çadar, qardaş deyin, hey bağırar. Ehey, Azov, Qaradəniz, Xəzərim, üçü də mənim. Dərtli aral, yaman gündə, göz dikilib yolun üstə, pıçıldayır o ahəstə. Ehey, Azov, Qaradəniz, Xəzərim, üçü də mənim. Dərtli aral, eşidirəm dalğasından, Türk evladı nə yatmışsan, ayrı düşsən qardaşından, onda sən də mənim təki haraylarsan. Bağır cinən bir ağızdan, ehey, Aral, Azov, Qaradəniz, Xəzərim, dövdü də mənim, dövdü də mənim. Təşəkkür edirəm, Səyid Paşa, son sözü olan nə deyə bilərim? Son sözüm, müraciətim, mənim özümə məxsus olan xalqıma müraciətimdir. Türkçülüyümüzü geri qaytaraq. 92-də bir yarandı türkçülüyümüz, əlimizdən aldılar. 18-ci ildə türkçülüyümüz yarandı, əlimizdən aldılar. Bu dəfə isə əlimizdən millətimizin hansı millətə məxsus olduğumuzu əldən verməmək, türk olaraq qeyrətlə ayağa qalxıb, türk deyib haraylamaq, boz qurdumun harayını dünyaya çatdırmaq. Təşəkkür edirəm. Sağ olun. Bəli.